Xocalı soyqırımından 29 il ötür. Amma ilk dəfədir ki, soyqırımı fərqli şəkildə qeyd edirik. Qalib ölkənin qalib vətəndaşları kimi. Başı dik qürurla. Çünki qisasımız alındı. 2020-ci il sentyabrın 27-sində başlayan vətən müharibəsi noyabrın 10-unda Azərbaycanın qələbəsi ilə başa çatdı. Xocalı sakini Rəşad Məmmədov da deyir ki, 9 yaşındaykən gözlərinin qarşısında baş verən hadisənin qisasını Azərbaycan ordusu aldı. Cənab Prezidentimizin siyasəti nəticəsində bu qələbəni biz yaşayırıq, bu sevinci. Mən inanıram ki, o vaxtı Xocalıda şəhid olan bütün şəhidlərimizin ruhu şaddır, çünki qanlar yerdə qalmadı. 29 il sonra da olsa biz bu qələbəni yaşadıq. Acı xatirələr var məndə, mənim yadımdan heç sürə çıxmaz o günlər. Güllə yağış kimi yağırdı. 4 nəfəri mənim yanımda qətlə etdi. Əmmin yoldaşı, bibim şəhid oldu, atamın dayısı oğlu hələ də bir xəbər yoxdur, özü də əsirdir, bir xəbər yoxdur. Xocalıları təmsil edən millət vəkili Elman Məmmədovun sözlərinə görə, həm Xocalıda döyüşən şəhidlərimizin, həm də orada soyqırıma məruz qalan soydaşlarımızın qanı yerdə qalmadı. 44 günlük müharibədə düşməni məhv eləmişik, darmadağın dağıtmışıq, sərhədlərimizi indi özümüz qoruyuruq. Bu il biz anım günlərimizi qalib xalq, millət kimi, qalib dövlət kimi qeyd eləyirik. Bununla təskinlik tapırıq. Sanki o şəhid ruhları bir rahatçılıq tapır. Xocalı rayonunun irili xırdalı 11 yaşayış məntəqəsi düşməndən təmizlənibdir. Bugün Azərbaycanın nəzarətindədir və Xocalı rayon polis şöbəsinin bir qrup əməkdaşı da növbə ilə həmin o kəndlərdə asayişin qorunması üçün xidmət aparırlar. Eyni zamanda orada bizim hərbiçilərimiz, daxili qoşunlarımız da var. Ermənistanın 30 ilə yaxın bir müddətdə davam edən işğalçılıq siyasətinin qarşısı 44 günə alındı. Bu müharibədən qalib çıxsaq da 1992-ci ildə Ermənistan ordusunun Xocalıda sakinlərimizə qarşı törətdikləri soyqırım tarixin yaddaşına həkk olunacaq.